Mənim Zəncan Universitetində ABA-nın 9-una təyin olunan çıxışım ləğv edildi. Cavad Təbatəbayinin də Təbriz Universitetində ABA-nın 16-sına nəzərdə tutulmuş çıxışı ləğv edilib. Mənim çıxışımın əhalinin bir hissəsi kimi öyrəncilər planlaşdırdı. Lakin dövlət buna mani oldu. Halbuki Təbatəbayinin çıxışına dövlət təşəbbüs göstərdi, amma öyrəncilərin təzyiqi ilə ləğv edildi, deyə ustad əlavə edib.